Səidə Quluzadə iqtisadiyyat və hüquq sahəsində təhsil alıb. Bir müddət elə bu sahələrdə çalışmasına baxmayaraq, hazırda rəssamlıqla məşğuldur. Bundan əlavə o, fərqli sahələrdə fəaliyyət göstərən bir neçə şirkətə sahibdir. Xəsiyyətim və düşüncələrim və kreativ ideyalarım da o, yəni də rəssamlığa aiddir və uşaqları dərs dediyim üçün mənə uşaqlarla işləmək çox böyük zövq verir. Ümumiyyətlə, rəssamlıq tamamilə insana başqa, yəni rəsm çəkən insanın bəlli bir əşyalara baxışı tamam başqadır. Tutaq ki, siz, məsəl üçün, yuvarlaq bir şey görürsünüz, mən artıq onun necə çəkilməsini, ışıq düşəndə o necə olmasını yəni, görürəm. Rəfiqəsinə kömək etmək üçün yaratdığı onlayn shopping səhifəsindən qazandığı az büdcə ilə öz şəxsi biznesini qurub. Hazırda o suşi çatdırılma xidməti, gecələr də fəaliyyət göstərən iki uşaq bağçası və təkərlər üzərində xidmət göstərən mağazaya sahibdir. Təkərliklər üzərində var belə bir mağazamız. Yəni, xanımlar bir əşyanı sifariş etdikdə, ona onu gətirəndə o maşına daxil ola bilər və o maşında hər bir şey var da, yəni onun üçün mağaza kimidir maşın. O maşın onu gəzdirə də bilər və o hər hansısa bir məhsulu orada dəniyə də bilər, məsəl üçün geyinə də bilər, baxa da bilər. Bu xanımlar tərəfindən çox sevildi. Daha sonra suşi sifariş var. Orada da çox maraqlı yəni, menyumuz var. Pizza suşi, burger suşi, pink roll. Bunlar ideyalar birinci bizdə olub. İndi hələ də yalnız bizdə olub olmamağını bilmirəm. Çünki ideyaları tez-tez insanlar oğurlamırlar. Mənimsəyirlər və yaxud da bizdən bəlkə ilhamlanırlar. Daha sonra suşi tortlarımız var. Hansı bir məclisdə tutaq ki, siz şirniyyat yemək istəmişsiniz, amma şamlar üfürmək lazımdırsa. Sahibkar olmağın bir sıra çətinliklərindən bəhs edən Səidə Quluzadə, yaxınlarının ona verdiyi dəstəyin iş həyatında mühüm rolu olduğunu vurguluyor. Mənfi cəhətləri düzdür, çoxdur. Çünki təəssüflər olsun ki, xanıma skeptik yanaşırlar Azərbaycanda və nəinki Azərbaycanda, məncə bütün dünyada bir az skeptik yanaşırlar. Amma bunu yavaş-yavaş artıq aşırıq. Biraz skeptik yanaşırlar, məsəl üçün, işə kimisə götürəndə, ələxüsusda kişilərdirsə, məsəl üçün, işçin kişidirsə, onlar sənə qeyri-ciddi yanaşa bilərlər və əgər sənin yaşın azdırsa, sən ailəli deyilsənsə, nə qəşəng alındı sizlə danışa-danışa, ailəli deyilsənsə hələ, gəncsənsə, onlar skeptik yanaşırlar, biraz inanmırlar, qeyri-ciddi. Amma artıq məncə biz bunu aşırıq. Mənfi cəhətləri olur. Olur, amma mənə elə gəlir ki, mənfilər olmasa insan stimul olmaz. Yəni, yalnız səni tərifləsələr bu nə dərəcədə sənə yaxşı, yəni, müsbət olar. İnsana bəzən inanmamalıdırlar və bəzən inanmamalıdırlar ki, sən sübut eləyəsən ki, bunu bacarırsan. Gənc sahibkarın gələcəklə bağlı konkret biznes planı yoxdur. Həyata keçirdiyi bütün ideyaları birdən-birə qərarlaşdırdığını deyir. Yəni də yazılılar insana yəni, ilham verir də bu. Yəni, sizə baxdıq, sizdən ilhamlandıq, biz də artıq hansısa bir biznes açmaq istəyirik. Gördük ki, sizdə alınıb az bir vəsaitlə, bizdə də alınar. Təbii ki, alınar. Sadəcə olaraq mənim fərqim onlardan bir şeydə oldu ki, onlar 5 dəfə yox eşidəndə vazgeçdilər, amma mən 15 dəfə yox eşitdim və yenə də vazgeçmədim. Bəzən insan daha tələbkar olmalıdır, özünə qarşı tələbkar olmalıdır. Bizdə insanlarda hamıya tələbkar olurlar, amma özlərindən heç bir şey tələb eləmirlər. Bəzən detallar böyük bir kartinanı tamamlayırlar. Məsəl üçün, mən ola bilər ki, nəyisə çox yaxşı bilirəm, nəyisə gözəl bilirəm, amma mən yoruluram, mən də insanam, amma bəzi insanlar var ki, onlar mənə həmişə inanırlar, və mənə, mən ışıq saçıram. Türkan Bəşir, Amerikanın səsi üçün.